Salam Azərbaycan xalqı. Allah sizi var eləsin. Həmişə var olasınız. Amma o deyilən şayələrə inanmayın. Görürəm Allah görür hər şeyi. Bizə nə 10 min, nə 90 min zad vurulmayıb. Bunlar 3 min, 3 min, 3 min, 4 min belə puldur. Kart hesabı var. O yalandan deməklə ki 10 min yığılıb belə, 90 min yığılıb belə, boş söhbət damısı. Allah şahiddir. Tək Allahı şahid tuturam, başqa heç nəyə. İnsanın bir Allahdan qorxusu olar. O pul bu günlərə var, sabah yoxdur. Kömək eləmək də elə ki Allaha kömək edirsən. Bəndəyə yox. Allah rızası üçün edirsən onu. İnsanın bir kişi sifəti olar. İnsanın bir düzgünlüyü olar. Danışanı düz danışar. Mənim 51 yaşım var. Mən utanmıram da bu sözləri deməyə. Bugünkü gündə qabil kimi qabillər durub küçələrin ortasında deyirlər ki, belə-belə. O kart pulları başqalarına gedə bilər, amma bizim kartımıza gəlməyib. Bizim gəlinin kartına gəlməyibdi. Bütündən pul gəlibdi, 3 manat, 5 manat, 10 manat, nə bilim 20 manat, onlar hamısı var. Danmıram. Amma yalandan demək ki 90 min gəlibdi, ay oradan maşın söz veriblər, ay oradan 10 min pul veriblər, yalan söhbətdir. Allah şahid ki, yalan söhbətdir.